Salam. Bugün mən qərar verdim video yazım Laravel Homestead haqqında. Daha doğrusu onu öz mövqeyinizə quraşdırmaq üçün, yəni programlaşdırmaya, web programlaşdırmaya yeni başlayanlar üçün bu maraqlı olacaq. Və qərar verdim ki, ümumiyyətlə heç yoxlamamışam. Alınacaq, alınmayacaq bilmirəm. Amma sıfırdan sizinlə birlikdə eləməyə qərar verdim ki, yəni hətta səhv olsa, nəsə siz artıq bunu, yəni sizdə də ehtimal var ki, bu səhv olacaq. Birinci növbədə əlbəttə ki, giririk Laravel-in rəsmi saytına, dokumentasiyanı açırıq. Burada yazılıb ki, yəni Laravel Homestead-dən istifadə eləmək olar. Ümumiyyətlə, Laravel istifadə eləmək üçün tələblər yazılıb. Laravel Homestead-ə keçdikdə, ümumiyyətlə, məsləhətdir dokumentasiyanı oxuyasız. Amma burada qısaca yazılıb ki, Vagrant'ı yükləmək lazımdır və VirtualBox'u yükləmək lazımdır. Deyə burada yazılıb, başlamazdan öncə VirtualBox 6.x versiyasından və ya ondan yuxarı versiyalardan yükləmək lazımdır. Və ya bu demək olar ki, hamısı eyni şeydir. VMware Parallels Hyper-V istifadə eləməmişəm, amma məntiqlə başa düşdüm ki, bunlar hamısı eynidir. Yəni, bunlar dördündən birini quraşdırmaq lazımdır. Və əlavə olaraq Vagrant. Vagrant'ı bu ikisini yüklədikdən sonra və quraşdırdıqdan sonra yüklədikdən deyəndə burada çətin bir şey yoxdur. Kontrolu basıb üstünə klikledikdə o həmin saytı keçirik. Burada misal üçün var 6 üstünə bastı 6 Windows kendine keçirik donlansa ayrı burada indi. Burada Released on January. Misal üçün ən axırıncısı budur. Belə başa düşürəm. Windows üçün yükləyirik. Mən yükləməyəcəm çünki mən bunların hamısını artıq eləmişəm. Əvvəl. Ümumiyyətlə yüklədikdə yükləyirsiniz. Sadəcə bu yüklənir. İşə salırsınız. Quraşdırılması gedir. VirtualBox. Səhv etmiyorsa mən artıq bunları yükləmişəm. Yəni məndə bunlar hamısı var. İstəmirəm tezdən yükləməyə. Amma orada heç bir çətin bir şey yoxdur. Sadəcə next eləyib yükləmiş olursunuz. Mən sadəcə öz notebookumda bütün proqramları Y diskinə yükləyirəm yenə. Məndə Y-dir, sizdə C disk olacaq. Yəni bu elə böyük əhəmiyyət daşımır. İstəsəz siz də Y-də edə bilərsiniz. Sadəcə özüm üçün bir burada proqram files yaradıb bütün proqramları bunun daxilində yükləyirəm ki, səliqəli olsun. Yəni mənə elə gəlir ki, bu belə daha səliqəlidir. Məndə artıq yüklənir. VirtualBox burada var. Ona görə mən bunu etməyəcəm hal-hazırda. Siz next etdikcə belə deyək, öz notebookunuza VirtualBox'u quraşdırmış olursunuz. Burada seçə bilərsiniz haraya yükləmək istəyirsiniz, harada install eləmək istəyirsiniz. Mən cancel-ı basım. Finish. Mənə bu lazım deyil. Eyni qaydada Vagrant'a keçirsiniz Vagrant'ın saytına. Burada da Windows üçün seçirsiniz. Əgər 64 bitdirsə, 64 biti. Mən digər o operation systems nəzərdə tutmuram. Çünki hal-hazırda özüm Windows istifadə edirəm və bundan öncə də Windows istifadə eləmişəm. Bilmirəm digər OS-lərdə necə olacaq. Ona görə mən özümdə 64 deyə 64-ü seçib yükləyirsiniz. Bunu da eyni qaydada install edirsiniz. Install elədikdən sonra artıq siz birinci tələblərə ödəmiş olursunuz. Birinci tələbləri burada yazıldığına görə install elədikdən sonra siz Vagrant Box add Laravel Homestead eləməlisiniz. Gitbash deyilən bir proqram var. Mən ondan istifadə eləməyə öyrəşmişəm. Ümumiyyətlə, Git repozitoriyi bilirsiniz ki, yəqin nədir. Git başda
belediye bu kamanda terminalı değiller ne değiller bilmiyorum ama yani bunun için bir şeydi sadece bütün kamandaları buradan erişsiz bu daha çok Linux kamandalarına uygundu ve daha rahattı bunu istifade edilemeye hem tecrübe yaranır Linux sisteminden istifade edilemeye hem de yani çok rahat gelir bana burada işlemeye. Hal-hazırda ben neyleyeceğim? Git başı yükleme isteseniz səhv etmiyorumsa buradan yükleyebilirsiniz. Windows burada görürsünüz. Git bir fast version control. Yani Windows için buradan yükleyebilirsiniz. Öz teklif edilir. Yani isteseniz bu linkleri description'da koyarım videonun altında istifade edebileceksiniz. Sonra demek ben neyin edeceğim? Ben hal-hazırda geçeceğim öz diskiye. Ben bunu eləmişəm önce site adlandırıp ve her şeyi burada yerleştirmişəm. Ama indi hal-hazırda ben sırf göstermek maksadıyla burada test folder'ını yaratacağım. Ve onun içinde hamısını eləməyə çalışacağım. Çünkü mənə burada məhz eləmək lazımdır ki, sonra silim ve özümə lazım olan fayllar ve papkalar itməsin. Burada sağ düyməni basıb git başa yerləyirəm. Həmin bu proqram açılır, artıq həmin folderda. Və burada mən bunu etmişəm. Vagrant box add Laravel homes deyil. Bu yükləyi səhv etmirəmsin, neyse, ümumiyyətlə nətər. Rus dilində akrujen Azərbaycan dilində bilmem necə demək lazımdır. Ümumiyyətlə, sizin Laravelin işləməsi üçün neler lazım olacaqsa o yükləyəcək və settings'in verəcək. Siz artık heç eləməyə lazım olmayacaq. Siz bunu etdikdən sonra sadece götürürsüz git clone bu sətri kopya edirsiniz, keçirsiniz. Həmin foldera burada past edirsiniz. Mən burada sadəcə yığışdıracağım bu işarəni ki, bu məndə proyektin köçünə yükləyəcək. Yəni, belə deyək də, sonra göstərərəm hara yükləyəcək əgər mən onu yığışdırmasaydım. Hal-hazırda mənə lazım ki, test papkasının içinə yükləsin Home State repozitoriyasını. Ona görə mən bunu belə edirəm. Bunu etdikdən sonra, past elədikdən sonra, yəni qoyduqdan sonra Enter'i basırıq. Burada klon gedir. Artık bizim test folderimizde homestead yarandı. Gördüğünüz gibi. Ve burada yazıldığına göre biz bunu ettikten sonra biz geçmeliyiz homestead folderine ve git check out release demeli. Yani master indi göreceksiniz. Gelin eliye. CD folder'a geçmek için istifade olunur. Yazırıq homestead. Tab işaretini basanda otomatik gəlir. Təklif. Homestead'i görürük ki biz istədiyimizdə Enter'i basırıq. Gördüyünüz kimi burada master'dir. Git repozitoriyadan istifadə edənləri bilir ki master adətən yəni belə deyək dəyişir və o yaxşı olar ki növbəti başqa bir branşa yəni budağına keçərsiniz. Və burada təklif edir ki keçməyə git checkout release stabilliyi saxlamaq üçündür. Burada səhv etmirəmsə burada adı yazılıb. Alternative you may check out the release branch which always contains the latest stable release. Yəni stabilliyi saxlamaq üçün bu release-dən istifadə edə bilərsiniz. Onu da elə kopya edirik. Burada paste edirik. Enter-i bastıqda artıq görürsünüz ki master yox, release yazılıb burada. Bundan sonra bizə lazım olacaq once you have cloned the homestead repository, run the bash init sh command from the homestead directory to create the homestead YAML configuration file. Yani bize bu YAML, homestead YAML konfigürasiya faylı lazımdır ki orada bütün konfigürasiyanı verək ve indi hal-hazırda biz onu edəcəyik ve siz bunun şahidi olasınız necə edirlər ve neye lazım idi. Gəlin heç nəyi dəyişmədən elə bunu da edə bilərik. Keçirik Windows'da hal-hazırda keçirik sadece bu init sh'a seçdik. Gördüyünüz kimi bizdə
Homestead Yaml yarandığı. Ondan sonra bize teklif edilir ki Homestead Directory init path. Yani burada yazdı mesela Mac'tan Linux'ta init shell'ler ama öyle Windows'ta da init shell yani hiç değil yani hiçbir problem yaranmıyor. Bundan o tarafa belediye özünüze maraqlıdırsa okuyabilirsiniz. Elbette ki yaxşı olar ki dokumentasiyaya riayet eləyirsiniz ve orada olan məlumatdan istifadə eləyirsiniz. Sadece mən kısaca məlumat vereceğim ve mən ümumiyyətlə bu Homestead'i belediye başlayarak edə bilmirəm ki size burada ne istedim bir şey verirdim. Sadece başlangıç için ne inemek olar onu demek istiyordum. İzah etmek istiyorum ki ümumiyyətlə burada ne var. Deməli biz keçirik Homestead test folderında, Homestead folderında bizde burada resources var. Resources'da homestead.yaml var. Hemen bu faylı edit with notepad eləyə bilərik. Elbette ki siz buradan da gedə bilərdiniz ora, hemen o faylı açabilirdiniz. İstəsəniz hatta göstərərəm necə. Bizde hansı faylıydı o? Deməli Homestead'da resources, cd resources eləyəndə həmin o folderda oluruq. Gəlin yekəldim və sizə göstərim. Gördüyünüz kimi həmin fayllar burada da var. Homestead YAML və biz misal üçün nano komandası ilə Homestead YAML-ı aça bilərik. Mən tabı bastıqda o artıq təklifini irəli sürür. Homestead JSON ve YAML olduğundan Homestead nöqtəyə qədər göstərdi. Ondan sonra gərək yığını basıb təzədən tab basaq. Enter'ı bastıqda bizə həmin səhifə açılır. Gördüyünüz kimi burada olan ve burada olan eyni şeydir. Yani fərqi yoxdur. İstəsəz buradan da düzəldə bilərik oradan da. Ama mən hal-hazırda nümayiş üçün bunu bağlayıram. Ctrl X'i basıb çıxıram. Ve buradan dəyişiklikler eləyib sizə göstereceğim. Burada nədir? Burada ümumiyyətlə göstərir ki, siz hansı faylda, harda öz kodunuzu saxlayasınız. Burada belə deyək, domen verirsiniz və saytda olan saytın ünvanını göstərirsiniz. Yəni belə deyək, local saytın sizdə nə olacaqsa. Burada da database yerləşdirilir. Hansı belə deyək, verilənlər bazası yaradılsın sizdə. Yani misal üçün burada database-in adı olacaq Homestead, domain olacaq Homestead.test və həmin saytın URL-ı gedəcək code public. Əslində təklif edirəm belə eləyək. Biz burada testin içində bir dənə folder yaradaq. Adını qoyaq code. Artıq bu kodun içində biz saytımızı yarada bilərik. Misal üçün kodun içində biz de burada drop code public. Biz gəlin code public'in yerine test yazar ya da website yazar. Ve hemen bu kodun içinde bir tane folder yaradaq. Adını koyaq website. Daxilinde bir tane PHP file yaradım. Mən sadece bir kısa bir şey göstermek istiyorum. Misal için götürək text document yaradaq. Yazaq index.php. Bu PHP file için mi saxlanılmadı deyəsən. Ya da saxlanıldı görək. Bu PHP Storm açacaq indi. Bizə o ehtiyac yox idi əslində. Elə burada da aça bilərdik. Burada yazaq. Echo. Home. Street. İşləyir. Misal. Mən PHP Storm'a bağlayayım. Lazım deyil. Home Street işləyir. Bunu save elədik. Homestead'de yazdı Homestead.test. Elbette ki, şimdi database'i biz test edemeyeceğiz.
Ama fikir verin, burada URL gelir 192.168.10.10. Bu bizim artık VirtualBox'ta yaratacak bizim için server. Server kaldıracak ve biz o servere müracaat edebiliriz bu IP adresle. Ona göre biz bu Ctrl Save verdikten sonra Homestead YAML'ı gediri host failına. Host failı harda yerleşir. Disk C'de Windows folderında System32 var. O folderın dahilinde driver folderını aktarırız. ABC drivers. ETC. Burada host var. Host'u açtıkta edit with bizde bu sayfa açılacak. Burada artık ben özümkileri dahil etmiştim. Yani istifade ettiklerimi əlavə etmək üçün misal üçün ya bunu kopya eləyib burada homestead nokta test homestead nokta test yaradırıq test üçün yazar. Bunu save edirik. Save etdikdə administrator mod təklif edir. Yəni, əsasını sevdirmək olmur. Biz yes'i bastıqda o administrator kimi açır notepad'i. Və ondan sonra Ctrl Save edə bilirik. Və gördüyünüz kimi qırmızı ışıq oldu, gör. Artıq yaddaşda saxlanıldı. Yəni, bizim host failimiz dəyişilmiş oldu. Homestead'de yaddaşda sağladıktan sonra bize kalır sadece kaydırıq bizim test folder'ımızda Homestead folder'ın içinde olan init.bat file'ını execute edemeli, yani işe salmalıyıq. Bunu iki defa üstüne klikledikten soruşur ki bütün o ayarları tezden yazar. Hamısına yes seçtikten sonra gedirik Homestead Resources folderına, daha doğrusu Gitbash'ın daxilinde biz yazırıq Vagrant app. Yani virtual server ayağa kaldırılsın, yani koşulsun. Belə deyək, kısa istifadə edənlər, misal üçün, sadəcə açırdılar interfeysi. Orada start edirdiler. Apache Server start olunurdu ve MySQL start olunurdu. Burada ise sadece hamsı belediye bu Gitbash'ın kömeğiyle run edilebilir. Sadece kod yazmalı. Bu biraz vaxt aparılır. Importing base box yazılı burada gördüğünüz gibi. Aslında özümə maraqlıdır ki, mən də burada bir dəfə də quraşdırmışdım. Misal üçün, site var idi. Burada da homestead var. Və indi burada da yarattım. İndi işləyəcək, işləməyəcək, alınacaq, alınmayacaq. Bilmirəm, amma yox ya. Burada göstərir ki, yəni 80-ə gələn sorğuları 80-00-a göndərir. 100-443-ə gələn 443-00-a göndərir. Yəni bu portlardır. İndi birazdan bizim göstermelidir. Saytın ünvanı kaydedilmelidir burada. Yani bunlar da yarandığını gösterecek. Biraz sabırlı olmak lazımdı. Creating MySQL Database Homestead, yani gördüğünüz gibi artık verilenler bazasını yarattı. Sonra burada haradasa olmalıydı ki
Homestead.net buyurun. Burada da gösterir. Site'ın unvanı domaini yarattı. Homestead test. Artık oraya müracaat edebileceği. Artık belediye işe düştü ve biz yoklayabiliriz. Gelin bir tane yoklaya. Homestead test ettik de. Hansun var. No input file specified. Neyse səhv ettik. Biz aslında bu gelip bize göstermeliydi. Kodda website'da indeksi. Biz olabilir. Gözlemem öz dükkanı. Mən sadece Y failini istifadə edirəm ona göre. Yani biz folder bizde burada görsüz gösterir kökü. Aslında bu gösterici belə deyək, mənim disk C'de users'da Zico'da buraya yönlendirir. Ama aslında benim failim burada değil diye o görmür onu. Onun görmesi için gerek biz niye bunu düzeltelim. Bu mende indi olmalıydı aslında burada belə kod yerine olmalıydı test kod. Çünkü bizde folder'ın adı testi. Gelin onu öyle büyük harflerle de yazıq. Her ihtimala karşı test kod. Bunu save edeyim. Ama bunu save edeyimden sonra yani iş hala sonra çatmır. Gerek yaxın gireyim. Tezden Homestead'e burada init path edeyim. Çünkü ayarları yenilemiş oluruz. Yes. Yes. Burada ise belə deyək, el arasında tanınan Piriza Gruskan eləmək lazımdır. Söndürüb yandırmaq demək olar ki, virtual maşını. Vagrant Reload Provision kodunu yığırıq. Ve gözləyirik ki, yenidən ayarlar işe düşsün ve artık bu defa düzgün işlemeli. Görelim ne baş verecek. Eğer aslında bunu ben evvel demeliydim. Eğer uzun gelirse video isteseniz faster rejiminde koyabilirsiniz. Yani double 2 İki dəfə sürə, iki dəfə artıq sürətlə baxmaq imkanı var YouTube'da. Ona baxa bilərsiniz. Sadəcə mən istəyirdim ki, real bir şey kimi olsun. Yəni, o özüm çox YouTube'da dərslərə baxmışam, görmüşəm ki, tez-tez başa salır adama ləzzət edir ki, proqramist belə partladır eləyir. Reallıqda isə özün qalırsan çabalaya çabalaya. Xüsusən də bu əvvəl-əvvəl başlayanda çox çətin olur. Yəni görəsiz ki, hamı da səhv ola bilər. Sadəcə səhvi tapıb və aradan qaldırmaq lazımdır. Gözləyirik. Ümumiyyətlə, Homestead'in üstünlüyü onda sayılır ki, mən özüm təzəlikcə başlamışam Homestead'dən istifadə etməyə. Əvvələr Xamp istifadə edirdim. Homestead'in üstünlüyü ondadır ki, artıq belə deyək, bütün lazımi instrumentlər sizdə olur, quraşdırılmış. Gördüyünüz kimi echo homestead işləyir. Biz kodu səhv yazmışıq. Səhv deyəndə PHP olduğunu qeyd eləməmişik. Hələ ki, indi onu eləyəcəyik, save edəcəyik, gələcək. Save elədik, keçdik. Detaylı gördüğü Homestead işləyir. Yani artık bizim serverimiz, virtual serverimiz var. Yani bu praktik olarak size kömək edəcək. Sonra deploy eləyəndə artık çok şey başa düşməyə ve bilməyə. Çünkü misal üçün hal-hazırda mən istesem həmin Homestead'e qoşulmaq. Belə deyək da file FTP'dan, SFTP'dan name misal üçün test
Homs değil ya. SFTP. Password username. Sebebiyorum son homestead olmalıydı. Password değil homestead olmalıydı yoksa secret olmalıydı. O verilenler bazasına secretti. Ama böyle homestead olmalıydı. Yok ya şöyle koşulması demeyi koşulmasa aslında koşulmamıştım galiba. Diyesen koşulmuyor da. Ben sef ediyorumsa burada olmalıydı onun şeyi. Connection to database. Koşulmalı yapıyorum. Neredeyse burada olmalıydı onun koşulmak için. Connecting via SSH. Homestead database is configured both. SSH Homestead database. Homestead bile secret yok ya. Diyesen öyle oldu yani. Burada da oldu, orada da oldu. Çiçeğine yazı. Bu ne tarz değişimler o bilmiyorum hele şey. Ha, taptım. Burada homestead, burada da sek. Evet. Sek. Evet. Okey. Connected'e göre koşulur. Halihazırda biz indi XFTP programı vasıtasıyla FileZilla'nın evaz eden bir programdı. Onunla koşulmak istedik. Homestead serverimize. Gözlüyüm ben orada host'u duyacağız şu an host. Ona göre koşulmuyor. Host'a olmalıydı 192.168.10.10. Görsüz artık teklif edildi ki şey yabları acceptance seviyeleri şimdi görsüz acaba rejected your password ya password sef yılmışam ya da ki secret door önce yine secret olmasa yani home studio ya. Çok maraklı bu password herhalde. Hadi yazılır devam pasifte. Yani uzun sözün kısası tapabilmeyse yani belediye. Homestead FTP
User and password. Aslında burada hazır olmalı. Biz onu buradan toplamıyoruz. Connect to your home studio environment where is the issue? Ha. Bir şey lazım diyorsun. Biz de biz. Evet olmalı. Başka bir olmalı. Birinci koşulma olur aslında. Yani biz gelip burada hemen bu komandanı paste edesey ve run edesey. Yani kese folder'a. Clear edeyim. Çok meraklı bunu. Homestead kurası olan yerde aslında ihtimaliydi bu. Vagrant yazılar. Vagrant SSH ile de girir SSH'a, yani artık buradan istifade edemiyor olur. Versus code şeyine geldi. Burada da baksak bizim website'ti. Ama problem oradadır ki burada nedir koşulmalar? Password burada neydi yadımda diyor. Boşluk 4'ü sabitmemse. Gel yine de aktaraq. Dokumentasyon yeter olamadıysa başka yer aktaraq. After triangle passwords and being totally confused why my it's not working. Found out that I have to use Vagrant as password. Maybe this info helps us too, that because I'm written down here to Vagrant documentation, there is default password for the user Vagrant, which is Vagrant. Tier Vagrant Vagrant. Yaxşı cəmələ yox ya. Girey ya. Username ile Vagrant. Tab ama koşuldu. Bu da bizim şey. Bundan da istifade ettik de yani biz otomatik geçebiliriz. Homestead'in görsünüz burada index 1. Artık yani siz Homestead'i yüklemeye ve istifade edemeyi bildiniz ne demiyorlar. Neler lazımdı bizim için onun için? Kısaca VirtualBox, Vagrant lazımdı.
Komandaları yazmak üçün Git'dən istifadə edə bilərsiniz və Laravelin dokumentasiyasına əsasən daxil olub buradan oxuyub bir-bir quraşdıra bilərsiniz. Əgər bu video belə deyək, uzun və maraqlı olsa, istəsəniz bunun qısa formatda, yəni ancaq nələr lazımdır onları yaza bilərəm. Artıq belə deyək, səhvsiz heç bir əlavə lazımsız məlumat olmadan. Amma hər halda yəni başlayanlar buna baxsa, boş vaxtında baxsa, yəni bu deməkdir ki, artıq siz bilirsiniz ki, yəni hamıda hər şey ideal olmur. Mən bu videonu moderasiya eləmirəm, heç bir dəyişiklik eləmirəm. Necə başlamışıq, elə də yazıb paylaşıram. Baxdığınız üçün təşəkkür edirəm. Çox sağ olun.